peşəsinə yönəlmək istəyirəm. Mən çox yaxşı anlayıram ki, həkimlik peşəsi çox məsuliyyət istəyən peşədir. Çünki bizim sağlamlığımız həkimlərimizin əlindədir. Peşəni ona görə seçirəm ki, gözəl gələcəyinizi ancaq sağlam nəsil verə bilər, uşaqlar xəstələnməsinə ki, baxın. Gözlərimiz bizə dünyanın gözəlliklərini göstərən, həyata bağlayan vacib bir orqandır. Mən gələcəkdə göz həkim peşəsinə yiyələnmək istəyirəm.